mən sizə film deyəndə ümumiyyətlə aktyorların və filmlərin ən doğulduğu, ən çox olduğu və bütün məşhur filmlərin, məşhur cizgi filmlərinin çıxdığı yer, beşiyi de, belə deyək, beşiyi olan Hollywood'dan video çəkmək istəyirəm. Mən hal-hazırda Universal City-dəyəm. Arxanda gördüyünüz bu böyük şəhərcik Universal City-dir. Çox böyük şəhərcikdir. Videonun irəliyən dəqiqələrində görəcəksiniz şəhər necə bir gözəldir. Yəni, mən bir balaca yerini gəzdim və çox möhtəşəm gözəlliyi var. Və hal-hazırda videonun davamını çəkmək istəyirəm. Bu arada qeyd eləmək istəyirəm ki, burada maşınla gəlmişəm və maşının parkingi $25 və $35-dır. Açığı bilmirəm, fərqi nədir, daha soruşmadım. Amma preferred parking, yəni $25 olan parkingdə saxladım. Məsləhət görürəm ki, bura gələndə metro ilə falan gələsiniz. Burada çox güman biletlə falan girəcəyik. Deməli, bayaq həmin o Universal City-nin içini çəkmək istəyirdim. Bura şəhərdən gəlmək lazımdır və $129-dır bir nəfər üçün. Çox güman ki, mən onun illiyini alsam daha ucuz olacaq və məsləhət gördü ki, səhər gələsən. Hal-hazırda indi gecdir, yəni artıq 6-dır. Düzdür, saat 10-da bağlanır, amma saat 6-dır, indən sonra deyir ki, yəni, heç nə görməyin mümkün olmayacaq. Məsləhət gördü ki, səhər gələsən. Və mən də dedim ki, onda elə gəlmişkən City Walk-da gəzim. Bura City Walk adlanır. Həmin yerdir, yəni yan-yana yerdir bu. University City dediyim arxadakı yerdir, deyə buradır. Və mən gəldim City Walk-a. Biraz gəzək görəm, City Walk-da nə var, nə yox. Və uşaqlar üçün qəşən əyləncəli yerlər var və dükanlar var, çoxdur dükanlar, olduqca brend dükanlar, Guess, qadınların sevdiyi marka, burada yəqin ki, Azərbaycanda yoxdur mən bilən, Sephora kosmetik dükanıdır. Burada da bir video çəkmək istəyirəm. Yərləyə görə necə olur. Və hal-hazırda Walk City-dəyik. Daha doğrusu City Walk-dəyik. Burada dediyim kimi çoxdur. Shoppinglər çoxdur, yəni dükanlar çoxdur və restoranlar var. Xırda balaca-balaca fast foodlar və şirinət dükanları var. Popcorn satılan və belə deyək, donatlar satılan yerlər var. Qiymətlər də yəqin ki, münasibdir. Meyvə şirələri satırlar bu arxamda gördüyünüz yerdə. Burada meyvə şirələri var. Belə bir kürəcəyin içindəyik hal-hazırda. Ön kameranı bağlayıb, arxa kameranı çəkmək istəyirəm. Onlar üçün belə bir qəşən əyləncəli yerlər var. Ha,
uşaq tutdura bilmir ha bayaqla. Şa? Uşaqlarla məsələndir. Hal-hazırda ikinci mərtəbədən çəkirəm. City Walk-u. Çox möhtəşəm görüntüsü var, həqiqətən çox gözəldir. Və çox əyləncəli bir yerdir, uşaqlar çox əylənir gördüyünüz kimi. Bu qədər uşağı bir yerə yığıblarsa deməli həqiqətən əylənirlər yəni. Pulsuz əyləncədir ən azından. City Walk-un Universal City-nin ikinci versiyasını çəkəcəm. Və ikinci versiyasında bir şəhərin içini çəkəcəm. Tiket alıb səhər-səhər gəlib şəhərin içini çəkəcəm bugünkü kimi. Gec, yəni məlumat azlığın səbəbindən dolayı gec gəldim və ona görə də artıq girmək istəmədim. Çəkəcəm içərini, yəni 100% çəkəcəm. Gəzintimiz hələ davam edir. Çox maraqlı
ve güzel yerlerle karşılaşacağız yeniden. Çünkü o tarafta da eğlence yerler var karşıda. Bilmem videoda nece düşür. Ve istikametimiz hazırda o tarafadır. Gede göre nece yerdi. Güzel bir yere geldik. Büyük bir dinozavr maketi var. Çok büyük ve çok güzel bir şeydi. Her şeyde güzel değilim. Ama hakikaten maraqlıdır yani. Görsün ne kadar uşaqlar var etrafda. Ve hamısı gəliblər şəkil çektirmeye. Ve təsəvvür edin, bunun real olduğu vaxtlar olub da yəqin ki. Çünkü real əsaslanaraq hazırlayıblar. Çok büyük bir şeydir. Universal Cinema. City Food. Skechers. Krasovka firması da çok güzeldi. Ben oradan alırım. Oradan tövsiye edirəm. Esas da oğlanlara. Burada Jurassic World şirketinin çektiği The Park is Gone, yani park gitti mənasını veren bir film filmi alınmışsadan bir şakir var ve 2022'sinde arkamda gördüğünüz Universal City sineması da kino verilib, yani kino gösterilib. Gördüğünüz gibi çok güzel ve bu dinozavr, bu arkamda gördüğünüz böyük dinozavr ve bu oturacaqdır. Yani film, həmin filmdə çəkilən dinozavrdır bu. Filmə də yəqin ki baxmağı məsələ görürəm, indi gedir özüm baxacaq, görürüm necə bir filmdir. Trailerinə baxdım, qəşəngdir. Görək irəlidə nə var. Davam edək. Havasızlık şəraitinde veya küləkdə dayananlardır. Çok maraqlı bir şey. Bizi dayanmak istemiyoruz. Biraz etrafı çekeyim. Yeniden birim indi. Gelinip gelsin bakacağız yeniden.
Başlıyor.